Mayın 29-da Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva 25-ci yubiley beynəlxalq Xəzər Neft və Qaz 2018, həmçinin 8-ci Xəzər Beynəlxalq Energetika və Alternativ Enerji sərgiləri ilə tanış olmaq üçün Bakı Expo mərkəzinə gəldilər. Bildirildi ki, bu il Xəzər Neft və Qaz sərgisinin yubiley sərgisinin keçirildiyi ilk gündən bu tədbiri dəstəkləyən və onun təşəbbüskarı olan ümummilli lider Heydər Əliyevin anadan olmasının 95 illik yubileyinə təsadüf edir. Birinci sərgi 1994-cü ildə elə həmin ilin sentyabr ayında Xəzər hövzəsində karbohidrogen ehtiyatlarının geniş miqyaslı işlənilməsinin əsas istiqamətlərini müəyyən edən və ölkəmizin neft tarixində yeni səhifə açan əsrin müqaviləsinin imzalanması ərəfəsində keçirilib. O vaxtdan etibarən Xəzər Neft və Qaz sərgisi neft, qaz və energetika sahəsinin aparıcı mütəxəssislərinin görüşdüyü, əməkdaşlığa dair saziş və müqavilələrin imzalandığı meydana çevrilib. Ötən dövrdə sərgilərdə dünyanın 70-dən çox ölkəsini təmsil edən təxminən 7500 şirkət iştirak edib. Hər il sərginin açılış mərasimində Prezident İlham Əliyevin iştirak etməsi sərginin yüksək statusunu bir daha təsdiq edir. Bu ilki sərgidə 38 ölkədən 312 neft-qaz şirkəti iştirak edir. Belarus, İtaliya və Rusiya tədbirdə milli qruplarla təmsil olunur. Fransa bu ilki sərgidə dünyada böyük nüfuza malik Total şirkəti ilə təmsil olunur. Total Azərbaycanda kəşfiyyat və hasilat işlərinə 1996-cı ildə başlayıb. 2009-cu ilin fevralında şirkət Sokarla Xəzər dənizinin dərin sularında yerləşən Abşeron bloku üzrə hasilat və pay bölgüsü sazişi imzalayıb. 2011-ci ildə şirkət tərəfindən qazma işləri aparılıb və kifayət qədər karbohidrogen ehtiyatları aşkarlanıb. Bu kəşf Totalın Azərbaycandakı fəaliyyətinin yeni mərhələsinin başlamasına imkan verib. Statoil şirkəti yeni strategiyaya uyğun olaraq fəaliyyətini artıq Equinor adı ilə davam etdirir. Bu şirkət 1992-ci ildə Azərbaycan bazarına daxil olub, həmin vaxtdan ölkəmiz bu şirkətin beynəlxalq inkişafında mühüm rol oynayıb. Belə ki, şirkətin Xəzərdə nəhəng layihələrdə aparılan planlaşdırma, işlənmə və əməliyyat proseslərində rolu hər iki tərəf üçün mənfəətli olub. Azərbaycan üçün yeni neft-qaz hasilatı dövrü başlayıb, şirkət isə geniş beynəlxalq enerji arenasında etibarlı tərəfdaş kimi tanınıb. Sokar Polimer investisiya layihəsi son 40 il ərzində öz növünə və miqyasına görə Azərbaycanın neft-kimya sənayesində həyata keçirilən ilk layihədir. Şirkətin polipropilen və yüksək sıxlıqlı polietilen qurğuları Sumqayıt Kimya Sənaye Parkının ərazisində tikilir. Bu il istismara verildikdən sonra zavodlar hər il 180 min ton polipropilen və 120 min ton yüksək sıxlıqlı polietilen istehsal edəcək. Özbəkistanın Uzbek Neft-Qaz Korporasiyası mütəmadi olaraq sərgidə iştirak edir. Bu qurum 200-dən çox şirkəti, o cümlədən 20 birgə müəssisəni, 6 səhmdar cəmiyyəti və bir sıra digər təşkilatları birləşdirən müasir çoxpilləli korporasiyadır. Holdingin hazırki strukturu istehsal və texnologiyanın bütün mərhələlərini əhatə edən qarşılıqlı əlaqəli və yaxşı işlənmiş layihələri səmərəli idarə etməyə imkan verir. Sərgidə iştirak edən yerli Baku Steel Company məhdud məsuliyyətli cəmiyyəti Qafqazın ən böyük metallurgiya zavodudur. Hazırda zavodun istehsal gücü 180 min ton olmaqla 114-245 diametrli tikişsiz, qoruyucu və ümumi təyinatlı borular istehsal edir. Şirkət Rusiya, İran, Türkiyə, Qazaxıstan, Gürcüstan, Ukrayna, Türkmenistan və digər ölkələrlə öz məhsullarını ixrac edir. Sokarın stendi ilə tanışlıq zamanı dövlət başçısına şirkətin layihələri barədə məlumat verildi. Bildirildi ki, Sokar bir sıra uğurlu sosial və ekoloji proqramlar həyata keçirir. Mayın 29-da açılışı olan Cənub Qaz Dəhlizi layihəsində fəal tərəfdaşlardan olan Sokar müasir dövrdə ölkəmizin neft strategiyasının uğurla reallaşmasına töhfə verir. Sokarın stendində Azərbaycanın neft emalı və neft kimyası müəssisələri, neft və qaz ixracı marşrutları, həmçinin sərmayələr barədə geniş məlumatlar yer alıb. Bu layihələrin başa çatması Azərbaycan iqtisadiyyatının daha da şaxələndirilməsinə mühüm töhfə olacaq. Ölkəyə əlavə valyut həcmlərinin axını təmin edərək yeni iş yerləri yaradılacaq, respublikamızda və region ölkələrində sürətli iqtisadi inkişafa təkan verəcək. Onda deyək ki, Sokar son 15 ildə ümumilikdə 126,8 milyon ton neft, 92 milyard kubmetr qaz hasil edib. 2 milyon metrdən çox qazma işi həyata keçirib. Bundan əlavə Sokarın təlim və təhsil proqramları yüksək ixtisaslı kadrların hazırlanmasında mühüm rol oynayıb. Növbəti dəfə sərgidə iştirak edən Türkiyə Petrolları əsrin müqaviləsinə start verilənlər Azərbaycanda geniş fəaliyyət göstərir. Bu qurum Azərbaycanda bundan sonra da reallaşdırılacaq layihələrdə yaxından iştirak etməyə və sərmayə yatırmağa hazırdır. Ümumilikdə Türkiyə-Azərbaycanın enerji sektorunda həyata keçirilən layihələrdə ölkəmizlə hərtərəfli və uğurlu əməkdaşlıq edir. BP şirkəti də uzun illərdir ki, Azərbaycanda neft-qaz sənayesində uğurla fəaliyyət göstərir. Ötən dövrdə Azərbaycan hökuməti ilə tərəfdaşlıq çərçivəsində BP-nin əməliyyatçısı olduğu dünya səviyyəli layihələr Azərçıraq Günəşli, Şah Dəniz, Bakı-Tbilisi-Ceyhan və Cənub Qaz Dəhlizi layihələri uğurla icra olunub. Ötən dövrdə Azərçıraq
Çıraq Günəşli layihəsi üzrə 33 milyard dollardan çox sərmayə qoyulub. 3,3 milyard barel neft və təqribən 32 milyard kubmetrdən çox səmt qazı hasil edilib. Xəzərin Azərbaycan sektorundakı Şahdəniz yatağı isə BP-nin bu vaxtıdakı aşkar etdiyi ən böyük qaz yatağıdır. Şahdəniz Bravo platforması ilə canlı bağlantı zamanı işə salma üzrə rəis İlxan Dalqılıcov görülən işlərlə bağlı dövlət başçısına məlumat verdi. Bildirildi ki, Şahdəniz 2 layihəsinin uğurla həyata keçirilməsində bu platforma önəmli rol oynayır. Prezident İlham Əliyev BP-nin əməkdaşlarına uğurlar arzuladı. İranın Təhsil, Tədqiqat və Mədəniyyət üzrə Akademik Mərkəzi də sərgidə iştirak edir. Bu mərkəz İranda yerli neft sənayesi üçün tələb olunan texnologiyaların hazırlanması sayəsində fəaliyyətə başlayan ilk təşkilatdır. Mərkəz mexaniki avadanlıqlar, qazma qurğuları, kiçik diametrli elastik nasos kompressor boruları və digər məhsullar üzrə məsləhət verir. Sərgidə təmsil olunan Bakı-Rusiya İxrac Mərkəzinin stendi ziyarətçilər tərəfindən maraqla qarşılanır. Burada Rusiya müəssisələri haqqında ətraflı məlumatlar almaq mümkündür. Rusiyada aparıcı müəssisə olan Rep Holding mexaniki intiqallı qabaqcıl maşınların layihələndiricisi, istehsalçısı və komplekt təchizatçısıdır. Global Energy Azərbaycan şirkəti də ölkəmizdə uğurla fəaliyyət göstərir. Onun tərəfindən istismar edilən 10 neft yatağı Abşeron yarımadasında, digər neft yataqları isə Azərbaycanın mərkəzində Aran iqtisadi rayonunda yerləşir. Schlumberger şirkəti Azərbaycanın mərkəzində Aran iqtisadi rayonunda yerləşir. Şirkət bütün dünyada neft-qaz sənayesi üçün kollektorların xarakteristikası, eləcə də qazma hasilat və emal üzrə texnologiyaların aparıcı təchizatçısıdır. Şirkət hasilatdan tutmuş sənayedə mövcud olan məhsul və xidmətlərin ən geniş çeşidini təchiz edir. Halliburton şirkəti enerji sektorunda fəaliyyət göstərən ən böyük məhsul və xidmət təchizatçılarından biridir. Şirkət karbohidrogenlərin axtarılması və geoloji məlumatların idarə edilməsi ilə yanaşı qazma işləri və layihələrin qiymətləndirilməsi, quyuların tikilməsi və digər xidmətlərin göstərildiyi müddətdə istehsalın optimallaşdırılmasına maksimum dərəcədə töhfə verməklə dünyanın neft və qaz sektorunda önəmli rol oynayır. Bel Neftekim şirkəti xam neft hasilatı, neft ayırma və daşıma, neft məhsullarının satışı ilə məşğul olan müəssisə və təşkilatlardan kimya və neft kimya bir sıra elmi tədqiqat və təkmilləşdirmə, tikinti, texniki baxış təşkilatlarından, eləcə də xarici bazarlarda geniş nümayəndəlik şəbəkəsindən ibarətdir. Şirkət 500-dən çox adda xam neft və kimyəvi məhsul istehsal edir. Şirkətin tərkibinə xam neftin kəşfiyyatı, hasilatı və daşınması, həmçinin neft ayırma və neft məhsullarının satışı ilə əlaqəli müəssisələr daxildir. Saipem şirkəti neft-qaz bazarında quruda və dənizdə qazma xidmətləri, həmçinin mühəndislik, təchizat, boru kəmərlərinin inşası və quraşdırılması, mürəkkəb layihələrinin icrası üzrə dünya liderlərindəndir. Şirkət çətin şəraitdə, uzaq sahələrdə və dərin sularda əməliyyat aparmaq üçün xüsusi imkanlara malikdir. Sərgi təşkilatçıları Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva ilə xatirə şəkli çəkdirdilər. Sonra dövlətimizin başçısı və xanımı sərgi və konfransın xatirə kitabını imzaladılar. Azərbaycanın ilk beynəlxalq ixtisaslaşmış Xəzər Neft və Qaz sərgi və konfransının 25 illik yubileyi münasibəti ilə nadir poçt markaları buraxılıb. Prezident İlham Əliyev poçt markalarına möhür vurdu. Sərgi təşkilatçıları adından dövlət başçısına və birinci xanıma xatirə hədiyyələri təqdim olundu. Sonra Prezident İlham Əliyev Xəzər Neft və Qaz sərgi konfransının 25 illiyi münasibəti ilə Azərbaycanın nailiyyətlərinin təbliğində və xarici ölkələrlə əməkdaşlığının möhkəmləndirilməsində xidmətlərinə görə IT qrup şirkətinin baş məsləhətçisi Andrew Wooda və IT qrup şirkətinin regional direktoru Strahan Edward George Duncan'a dostluq ordenini təqdim etdi. Dövlət başçısı Xəzər Neft və Qaz sərgi konfransının 25 illiyi münasibəti və ölkəmizdə sərgilərin təşkilindəki xidmətlərinə görə İTEKA Kaspian şirkətinin icraçı direktoru Fərid Məmmədova tərəqqi medalını təqdim etdi.